Çövkən milli at üstü oyunu üzrə Şuşa Kuboku turnirinə yekun vuruldu. Avqustun 1-dən start götürən yarışda ümumilikdə 10 oyun keçirildi. Final oyunundan öncə tamaşaçılara Odlar Yurdu şousu nümayiş etdirildi. Bundan sonra başlayan yarışda 6 komanda arasından finala yüksəlməyi bacaran Polad və Buta komandaları mübarizə apardı. Vur qapıya, bax elə. Rəqibini 2-1 hesabı ilə üstələyən Polad komandası turniri qalib başa vurdu. 6 gündür ki bu çempionat davam edir. 2 qrupa bölünmüş komandalar, hər qrupda 3 komanda, hər qruptan 2 komanda yarım finala yüksəldi. Və nəhayət dünən biz 3-cülük uğrunda mübarizəni yekunlaşdırdıq. Sərhədçi Dilbaz komandası, hansı ki yeni yaradılmış bir çövkən komandasıdır. Onlar 3-cü yeri uğrunda mübarizədə qalib ayrıldılar. İlin sonunda artıq bu ənənəyə çevrilmiş bir yarışımız var. Ölkə üzrə Prezident Kuboku yarışları çövkən milli at üstü oyunu üzrə 12-18 sentyabr tarixlərində bu ilin binaçılıq mərkəzində polo üzrə Avropa çempionatı keçiriləcək. Artıq komandalar da müəyyən olub, 4 komanda iştirak edəcək. Müəyyən belə desək təsnifat keçiblər artıq komandalar. Azərbaycan əlbəttə ki qəbul edən ölkə olduğuna görə avtomatik iştirak edir. Bundan başqa Avstriya, İsveçrə və İspanya komandalarının iştirakını da görəcəyi kifayət qədər güclü komandalardır. Yarışın qalibləri diplom, medal və kubokla təltif olundular.